yeni gözel libaslar gelip hanımlar. Böyle bir ala Türkiye'nin lüks markası sayılır. Üst təbəqe bir firmadır. İpek böyle bir Mısır ipeğinden hazırlanıp şifon değil böyle bir güzel keyfiyyətli parçadır. Üzeri bütün natural daşlardır. Qol işçiliyinə baxın. Böyle bir qol işçiliyi var. Ve üzeri de baxın böyle çok güzel keyfiyyətli qaşlarla. Qara şık bir libastır. Ölçülər 42'den 52-54'e kadardı hanımlar. Eyni markadan bedemeden növbəti gözəl libas təqdim edim size. Rəngi belə bir diamond blue, brilliant mavisi rəng tonudur. Qat-qat modeldir. Qolunu, baxın qatların kənarı gördüyünüz kimi işləmədi belə qaşlarla. Və istəyirəm ki qolun üstündə belə bir keyfiyyəti görəsiz qaşlarda. Çox gözəl, çox keyfiyyətli bir libaslardır. Yeni kolleksiyamızdan 42-52 ölçü aralığında. Elegant stildə gözəl libaslar gəlib. 42-48 ölçü aralığında belə pritalini forma gördüyünüz kimi beli oturan gözəl qluboki variz yaxayla qollar fanar. Üzərində aksesuar jemçuk. 42-46 ölçü aralığında qırmızı rəngi və klasik qara rəngi ilə butikdə satışdadır. Ramazan ayından sonraki xeyir işlər üçün, toy, yubiley, yaş, banket, nişan üçün gözəl bir seçimdir. 42-46 ölçü aralığında qiymətini də qeyd edim sizlər üçün. 120 manata hanımlar, 120 manata.